Prairie və çöllər üçün aid olmayan xüsusiyyətlər, yəni prairie və çöl zonası üçün yanlış cavabları müəyyən edirik. Birinci bəndə qeyd olunmuşdur ki, rütubətləmə əmsalı vahiddən böyükdür. Qeyd edək ki, çöl zonasında rütubətləmə əmsalı 0.5, 0.6 olur. Deməli, yanlış fikirdir. Dünyanın əsas dənli bitkiləri əkin regionlarıdır. Bu doğru fikirdir. Bataqlar geniş sahə tutur. Təbii ki, bu çöl zonası üçün xarakterik deyil. Yanlış fikirdir. Ot bitkiləri üstünlük təşkil edir. Bu çöl zonasına aid olan fikirdir. Əsasən platformanın qalxan hissəsində yerləşir. Çöl zonası daha çox düzənlik ərazilərdə. Bu da platformanın enən hissələrinə uyğun gəlir. Deməli, bu da yanlış fikirdir. Strukturlu torpaqlar geniş yayılmışdır. Strukturlu torpaqlar məhsuldar torpaqlardır. Bu da çöl zonası üçün xarakterikdir. Bu doğru fikirdir. Burada bizdən yanlış cavablar tələb olunduğu üçün biz 1, 3 və 5 cavablarını seçəcəyik. Doğru cavabımız E variantı.